Qələm və silah. Bəli, prezident keçmiş hərbçini təltif etdi. Digərləri kimi orta məktəbi bitirərkən universitetə deyil müharibəyə yollanmışdı. İllərdir müəllim kimi çalışır, ancaq bir neçə gün öncə Prezident İlham Əliyevin Silahlı Qüvvələr Günü münasibəti ilə orden və medallarla təltif etdiyi xüsusi xidmətləri olan şəxslər sırasında onun da adı var idi. Mükafatlandırmam, yəni cənab Prezident tərəfindən ordu kəşfiyyatında qulluq etməyimlə bağlıdır. Azərbaycan dövlətinin, dövlətçiliyin naminə qulluq etmişəm. 215 nömrəli məktəbdə direktor işləyən Cavad Mustafayev universitetə deyil, hərbi xidmətə yollanıb. Kəşfiyyatçı kimi dəfələrlə uğurlu əməliyyatlarda da iştirak edib. Ancaq geri dönüb ali təhsil aldıqdan sonra da torpaqlarımızın erməni işğalı altında olması ilə barışmayan gənc müəllim yenidən hərbiyə qayıdıb və ön cəhbəyə. Bugün də rəşadətli ordumuzun tərkibində keçmiş kəşfiyyatçı, indiki ehtiyatda olan zabit, yenə də cənab prezidentimizin, ali baş komandanımızın əmrlərini gözləyirəm. Hər zaman onun döyüş əmri verirlərsə, tapşırıqlarını canla başla yerinə yetirməyə hazıram. Keçmiş döyüşçü indi məktəbdə direktor işləməsinə baxmayaraq hərbi dərslərdə iştirak edərək şagirdlərin hərbi vətənpərvərlik ruhunda tərbiyəsi istiqamətində sabit kimi əlindən gələni əsirgəmədiyini deyir. Hərbi xidmətdə qulluq etmişəm 4 il yarım, həm də müharibə həyatım istər-istəməz uşaqlara vətənpərvərlik hissinin aşılanmasında böyük bir stimul verir. Onlar məni bir Qarabağ qazisi kimi qarşılayırlar, Qarabağ qazisi kimi döyüş əməliyyatlarında iştirakçı kimi verdiyim məlumatları təbii qəbul edirlər və həmişə də məndən döyüş səhnələrini soruşurlar. Cavad Mustafayev bildirir ki, işğal altında olan torpaqlarımızın azad olunması üçün Ali Baş Komandanın əmri ilə qələmi silahla əvəz etməyə həmişə hazırdır. Rəşad Vəkiloğlu, Zaur Hacıyev, Space.